Şəhid ailələrinin üzvləri və müharibə veteranlarının aktiv məşğulluq tədbirləri çərçivəsində son 6 ayda 47.400 nəfər işlə təmin olunub. 7.000 nəfər özünü məşğulluq proqramına, 56.000 nəfər isə ictimai işlərə cəlb olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bunu Reala ekskluziv müsahibəsində deyib. Nazir bildirib ki, 2018-2020-ci illərdə bu qəbildən olan vətəndaşların orta aylıq əmək haqqı 30, orta aylıq pensiyası isə 60% artıb. Təkcə 6 ayın rəqəmlərinə baxanda artıq biz görürük ki, təqribən 110 mindən artıq biz vətəndaşımıza məşğulluq sahəsində dəstək göstərmişik və bu dinamikada da ilin sonuna qədər davam etdiriləcəkdir. Amma məşğulluq təkcə işlə təmin etmə deyil və ya təkcə özünü məşğulluq deyil. Məşğulluq həm də peşə təhsilidir, peşə tədrisidir, peşə hazırlığıdır. Bu istiqamətli işlərimizi gücləndirmişik. Bizim özəl sektorla birgə maliyyələşdirmə proqramımızı həyata keçirməyə başlamışıq. Hansı özəl şirkət əgər həssas kateqoriyadan olan insanları işə cəlb edirsə, onların əmək haqqısının 50%-nə qədərini ödəməyə başlayırıq. İşlikdən sığorta mexanizmimizi genişləndirmişik, qanunverici müvafiq dəyişikliklə daha çox insanı əhatə etmişik. Məşğulluq proqramlarını elektronlaşdırmışıq. İlin sonuna qədər biz əmək və məşğulluq alt sistemini istifadəyə buraxmaq istəyirik ki, bu ümumiyyətlə bu sahədə çox ciddi bir dəyişiklik olacaqdır. Ümumiyyətlə, ölkədə əmək kitabçalarına, əmək münasibətlərinin kağız üzərində rəsmiləşdirilməsinə ehtiyac qalmayacaqdır. Bütün əmrlər, kadr bazası, kadrlarla bağlı görülən bütün işlər artıq bu sistem üzərindən həyata keçiriləcəkdir. Əmək yarmarkaları genişləndirilir, əmək birjaları genişləndirilir. Yəni, ümumilikdə bizim hədəfimiz ondan ibarətdir ki, məşğulluq proqramları hər il ən azı 200 min insanı əhatə etsin. Çünki dediyim ki, məşğulluq proqramlarını biz çox önəmli hesab edirik. Bu proqramların ən böyük önəmi ondan ibarətdir ki, bunlar aktiv tədbirdir. Vətəndaşın evdə oturub pasiv şəkildə o gəlir almaq, axtarmaq imkanı deyil, məhz aktiv olması, öz sosial rifahını özünün təyin etməsidir. Burada çox önəmli bir məsələ həm də konseptual yanaşmanın dəyişməsidir. Çünki biz düşünürük ki, hər bir vətəndaşımız üçün və bizim elektron proqramlarımızda ona imkan yaradacaqdır, fərdi məşğulluq proqramı olacaq. Vətəndaşımız işsiz ola bilər, iş axtaran ola bilər, yəni mövcud işi daha yaxşı iş axtarır və işləyən şəxs ola bilər. İşləyən şəxslərin hər hansı bir dəyişiklik istəyi ehtiyacı yoxdursa, onlar bizə müraciət etmirlər. Lakin işsiz və iş axtaran insanlarımız bizə müraciət edə bilsinlər. Biz istəyirik ki, yalnız işsiz insanlar məşğul orqanlarda qeydiyyatdan keçməsinlər. Biz istəyirik orada məşğul əhalinin böyük bir hissəsi olsun. Biz onları daim təkmilləşdirək. Çünki Azərbaycanda ali təhsilli işçi qüvvəsi ümumi işçi qüvvəsinin yalnız bəlli bir hissəsidir. Təqribən 30%-dən aşağı olan hissəsidir. Böyük hissəsi isə ali təhsilli olmayan işçi və dünyanın hər bir yerində də belədir. O insanlar çox sadə şəkildə peşə dəyişə bilirlər. O insanlar çox sadə şəkildə peşə hazırlığına gedib prekvalifikasiyadan keçə bilirlər. Və onlar üçün yeni məşğulluq imkanları yaranır. Onlara daha yaxşı münasib iş tapa bilərik. Bizim vakansiya bazamızda il ərzində 200 minədə müxtəlif vakansiyalar olur. Dövri olaraq 14-15 min müxtəlif vakansiyalar olur. Və onu da biz vətəndaşlarımıza təbliğ edirik ki, maksimum bu imkanlardan istifadə etsinlər. Və bunlar da genişlənəcəkdir. Dediyim kimi, əmək və məşğulluq alt sistemi tam şəkildə işə düşəndən sonra o da cari ilin 4-cü rübünə gözlənilir. Orada o imkanlar daha da genişlənəcəkdir. Avtomatik sistem vasitəsilə qeydiyyatdan keçən insanları biz fərdi məşğulluq proqramı tutmağa başlayacaq. Uyğun gələnlər münasib iş təklifləri gedəcəkdir. Hansı insanlara peşə hazırlığı ehtiyac varsa, onlara peşə hazırlığı təklifləri veriləcəkdir. Hansı insanlar özünü məşğulluq proqramına daha uyğun gəlirsə, onlara özünü məşğulluq proqramı təklifi veriləcəkdir. Və burada mən peşə təhsili məsələsində çox xüsusi vurğulamaq istərdim ki, peşə təhsili həm Təhsil Nazirliyimiz tərəfindən orta və uzun müddətli proqramlar çərçivəsində həyata keçirilir, həm də peşə hazırlığı qismində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həyata keçiriləcəkdir. Burada da biz peşə hazırlığı mərkəzlərimizin çeşid və imkanlarını genişləndirdik. Bugün fəaliyyət göstərən mərkəzlərimizdə ISO sertifikasiyası dediyimiz beynəlxalq sertifikasiyanın təmin olunmasına çalışırıq ki, artıq biz ISO sertifikasiyasından keçmiş orta peşələr üzrə vətəndaşlarımızı yetişdirək. Və bu imkanda biz düşünürük ki, il ərzində ən azı 10 min insanı həyat edə bilərik. 10 min insanı peşə hazırlığı verə bilərik. Onda ən azı 3 mini
ISO sertifikasından keçmiş, daha sadəcə ISO sertifikasından keçmiş mütəxəssislər ola bilər ki, o mütəxəssislərin də normalda əmək haqqısı digərindən iki dəfə artıq olur. Qeyd edək ki, Sahil Babayevlə müsahibə geniş şəkildə bazar günü Mirşahinin vaxtında efirə gedəcək.